Azərbaycan Beynəlxalq Mətbuat Azadlığı gününü necə qeyd edir? Beynəlxalq Mətbuat Azadlığı günü 1993-cü ildən bəri qeyd edilir. Bu günü UNESCO-nun tövsiyəsi ilə BMT-nin Baş Assambleyası təsis edib. Məqsəd, medianın senzuraya məruz qaldığı ölkələrə mesaj göndərmək, öldürülən jurnalistlərin xatirəsini yad etmək, demokratiyanın qorunmasında mətbuatın rolunu vurğulamaqdır. Azərbaycandakı müstəqil media bu günü təzyiq altında, həbsdə, ölkədən çıxış qadağası ilə bloklanmış formada qeyd edir. Hazırda onlarla müstəqil media resursu ölkə ərazisində bloklanıb. Onlardan 7-si barədə məhkəmə qərarı var. Jurnalistlər peşə fəaliyyətini yerinə yetirərkən döyülür, əsassız yerə polis bölmələrinə aparılır. Hazırda azı 5 jurnalist həbsdədir. Onlar qanunsuz silah saxlama, dövlət sərhədini qanunsuz keçmə, xuliqanlıq, milli irqi, sosial, dini nifrət və düşmənçilik salmaqda ittiham olunurlar. Jurnalistlərin Müdafiə Komitəsi qeyd edir ki, 1992-ci ildən bəri Azərbaycanda 5 jurnalist öldürülüb. Sərhədsiz Reportyorlar Təşkilatının son yaydığı mətbuat azadlığı reytingində Azərbaycan 180 ölkə arasında 168-ci yerdədir. Ötən il bu rəqəm 166 idi. Freedom House təşkilatının son hesabatında Azərbaycan qeyri-azad ölkələr sırasındadır.